44 günlük müharibə bir qələbə salnaməsi oldu. Dünya ölkələrinin də özünə örnək götürdüyü vətən müharibəmizdə qalib gəlməyimizi şərtləndirən səbəblərdən biri də içimizdə olan vətən sevgisi oldu. Yalnız irəli deyərək Şuşaya çatdıq. Mədəniyyət paytaxtımızı azad edənlərdən biri ilə etdiyimiz söhbətdən hazırlanan süjeti təqdim edirik. Qarabağ Azərbaycanındır. Odur eyli, od nəfəsidir. Böyük Tağlar kəndindən salamlar. 92-ci ilin Gəncənin, Bərdənin, bütün Azərbaycanın hayfları belə olur. Bax, gəldik. Gəlirik. Sentyabrın 27-sindən dillərdən düşmədi bu söz. Torpaqların sahibləri geri qayıdır cümləsi 44 günlük yolumuzu işıqlandırdı. Addım addım azad edilən torpaqlarda yalnız irəli dedik. Bir gün belə büdürəmədi, bir gün olsa belə qayıdırıq demədi. Gəlirik deyib düşmənin bağrını yardıq. Zaman var idi. Şuşadan bizim milləti qovurdular. Bugünkü gün bizimkilər Şuşadan o dağları qovurdular. İnşallah hərə öz yurduna gələcək, inşallah. Şuşanın dağlardan qara dumanını çəkən igidlərdən biri də Mayor Zaur Qurbanovdur. İllər sonra yeni doğulan əkiz balalarını görmədən döyüşə yollanan Mayor Zaur, igidliyi ilə işğaldakı torpaqları azad etmək missiyasını övladlarına buraxmadı. İşğalda olan ərazilərimizi biz azad edəməkdir. Bu, onsuz da bu yük bizim üzərimizdən götürülməliydi ki, bizdən ən azından ciyərdən qalxan nəsil gələcək üçün bu rahat bir firavan həyat yaşasınlar. Bir yox, bir neçə müdafiə xəttləri var idi ki, hətta bizim qoşunlar onları ilə müdafiə xəttləri yaratmışlar ki, bizim qoşunlar irəlilədikcə, onlar geri çəkilirdilər, qırılıb yerə çəkilirdilər, dayanırlar. Qırılıb yerə çəkilirdilər və hətta bizim üzərimizə arteriyadan vururdular ki, biz bəlkə dayanaq. Amma bizim gözümüzdə o deyildi, biz ancaq irəli komandası idi bizdə. Zahar Qurbanov deyir ki, Azərbaycan əskəri güclü düşmənlə döyüşərək qalib gəldi. 30 ilə yaxın düşmənin qurduğu çətin istehkamları yararaq Ermənistanı kapitulyasiyaya məcbur etdi. 6-cı idi, bizə tapşırıq gəldi ki, yəni biz yerimizi dəyişib, istiqamətimiz dəyişir, Şuşa istiqamətində gedirik. Noyabranın 6-cı, 7-si daha doğrusu, yəni Şuşada artıq döyüşlər gedirdi. Bizim xüsusi təyinatlarımız ora hansı istiqamətdən necə getib girmişdilərsə də bunu hətta bugünkü gündə də erməni bu dəqiqə çaş-baş qalıb ki, Şuşaya Azərbaycan ordusu haradan gəldi və necə gəldi. Şuşa alınanda ayın 8-ci idi, artıq Şuşa götürülmüşdü. Erməni tərəfi Xankəndi istiqamətindən əks üçün əməliyyat keçirib Şuşanı geri almaq istəyirdilər. Amma yəni bu onların belə deyək də başları üçün deyil. Yəni ki, onu bizdən təzdən geri ala bilmədilər. Yəni, orada güclü əmələ keçirdi, düşmən xeyli sayda itki verildi. Mayor Qurbanov deyir ki, şəhidlərin qanı yerdə qalmadı. İşğaldan azad olunan torpaqlarda onların hər birinin şücaəti var. Aytən Əhmədova, Mir Rəsul Cəfərov, ATV Xəbər.